Avtomatik stansiyalardan əldə edilən məlumata əsasən Bakıda və Abşeron yarımadasında tozlu hava şəraiti müşahidə olunur. Bu barədə Hidrometeoroloji Prognozlar Bürosundan bildirilib, qeyd olunub ki, müşahidə edilən tozlu hava şəraiti lokal xarakterlidir. Dispers toz hissəcikləri Nizami rayonunda 1,5, Səbail rayonunda 1,6 dəfə normadan yüksək qeydə alınıb. Sinoptiklər vəziyyətlə əlaqədar şimal-qərb istiqamətli küləklərin güclənməsi nəticəsində tozlu hava şəraitinin gün ərzində davam edəcəyini bildiriblər.